Salam, Azərbaycanın müasir müstəqil musiqisindən söhbət açırıq. Qonağımız Pançdır. Panç salam. Çox da müasir bir Pançdır. Müasir Panç. Köhnələrdə. Köhnədəm. Sən ilk klubun hansı olub, getdiyin klub? Getdin, dincəldiyin klubmu? Klubdirsə, yəni o onsuz bir şeydir. Amma getməyə məxmuraraq mən ora düşməmişəm. Düşməmisən. Xeyr, çünki orada face control var idi və məni sadəcə olaraq buraxmadılar yaşıma görə. Ə? Yaşıma görə belə. Yaşıma əslində ola bilər ki, yaşıma görə də deyil də, amma mənə elə gəlir ki, biz orada girişdə ə, face control-a uyğun olmayan, onların qanunlarına uyğun olmayan bir belə uşaqlı hərəkətləri ola bilər ki, eləmişik. Ona görə onlara gəlib elə elə gəldim. Yəni bu şəxslər həmin məkanda olmamalıdılar bu gün və deyil. Okay. Yəni mən yəni yaşımız 18-lik yaşım ötmüşdür artıq. Amma mənə gəlir ki, yəni səbəbi o idi. O vaxtu mən onun yəni dərk eləməmişdim, amma vaxtlar keçdikcə. On 3-dən sonra nə nə baş verdi? Bakıda? Ə, e, yəni tarixçə, Kəsəid e, 133-dən sonra Bakıda bir çox klublar var idi. E, Kapitol idi, Red Dragon idi, e, bulvardda Skyloft e, 133-dən əvvəl idi ə skaylife 103-dən əvvəldir amma onu yəni klub kim, klub formatında qəbul etmə məncə düzgün olmayacaq çünki Vətən kino teatrında ondan. Hə o da yəni Vətən kino teatrında biz yəni bir dəfəlik tədbirlər idi. O yəni, klub kimi qəbul eləmirdi. Yəni deyirdik deyir, hə orada diskotekırdı. Yəni əslində klub sözü ilk dəfə Məhə ilə gəlir ki, Tunel ilə və 103 ilə birlikə gəlib Azərbaycan çox belə səs salmışdı tunel ha hə, çünki səf eləmirəmsə o vaxtı orada menecment həmçində 13-də də, də menecment xarici lər idi. Ona görə onlar çalışırdılar ki, xaricdə olan o trendləri Azərbaycanla gətirsinlər o vaxtlar üçün. O həqiqətən də çox ə, ehtiyaclı bir momentləri idi. İlk DJ kimi harda çıxış eləmsəm, ilk DJ kimi ə, burada da yenə <laughs> yəni, həmin məqama gəlirik ki, ə, Əslində DJ kimi çıxış etmək nə nə adlandırar. Yəni musiqi sadəcə olaraq musiqini qoymaqla okey, onda bu məktəb diskoteyaları varardı. Ah, okey. Məktəblər, məktəblər radio olub mənim. Şəxsi radio olub, şəxsi nədir? Yəni sadəcə olaraq məndə bir imkan var idi. Mənim imkan imkanı yaratmışdılar ki, mən tələbələr arası 5-10 dəqiqəlik musiqi səsləndirəm. Bizə kaset alırdıq TDK 3500 manata. Dəmir yol vağzanın keşidlərində. Orda 3500 manatlı TDK alırdıq. Nəyə görə TDK? Çünki, eee, belə deyə, de, ucuzvari bir kasetlər var idi. 1000, 1500 manata heç bir label sözsüz, yəni Çin malı. Eee, və bahalı kasetlər var idi. BASF. Eee, sadəcə olaraq basva imkanımız çatmırdı. Ona görə TDK alırdıq. Bas 6000 ya 7000 qiyməti vardı. Biz orada bir vərəcəyə gəlib çapdırıb və seçdik ki TDK olsun. TDK alırdıq. Sonra düşürdük 1-2 tin aşağıı, o Azadlıq prospektində bir mağaza vardı. Orda Elmar adında bir şəxs işləyirdi və o şəxs Bakıda ilk kompakt disk satılan bir mağaza açmışdı. Və o həmin Elmarla biz ə bir razlaşma əldə etmişdik ki, hər bir 1000 manat üçün bir mahnı biz biz seçdiyimiz kompakt diskdən köçürdürdük kasetə. O kasetdən indiyə qədər evdədir. Və biz belə deyirəm, compilation yığırdıq, yəni zbornik yığırdıq. Adını dəyişməyəcəyik, sadəcə onlar hədəfi göydən bir dənə ad seçirdi. Məsələn, Computer Hits, Millennium Hits 2000-ci ilin o vaxtlarda. Hə, o kasetləri yazdığıdı, gəldi. Zəng vurulan kimi hamı bilirdi ki, indi Orxan musiqi qoşacaq orada və çoxsun mənim elə məktəbdən, o məktəbin diskoteqalarından tanıyır. Okay, peşəkar fəaliyyətinə vaxt başladı. Hə, mən əslində bilmirəm mən özümü nə vaxt peşəkar hansı momenddə mən özümü peşəkar kimi saya bilərdim. Yəni çünki mən özüm özümü bu ki özüm özümü DJ kimi, yəni tam professional DJ kimi indərənə qədər saymıram. Niyə? Yeah. Ə çünki özümdə də səhvlər olur. Səhv olar ki, hansısa işdə mən səhv səhv səhvə yol verirəm. Olur ki, gonaqlarla da məsələn, hansısa bir qonaq var, olur da yəni mənim də əhval-ruhiyyəm pis olur. Bir-birinə gəldik düşəndə Məndə olur ki, mən hansısa bir ə, qeyri ə, artistə ə, uyğun olmayan bir hərəkətlər ola bilər ki, mən tərəfindən hazır, yəni mən hazıram onu eləməyəm, amma eləmirəm. Onu tərk etməməyin səbəblərindən biri. Onu tərk etmədilər səbəblərindən. Yox, deyildi. Xeyr, xeyr. O digər səbəblər idi. Ə mən elə ki ə professional fəaliyyətim başlayıb, yəqin 2010-da, 2008, 2010 bu sıralərdə. Klub yanda deyil hansı klublarla işləmişəm o vaxtı, amma çox güman ki, o Chillout olub, çünki Chillout həqiqətən mənim üçün böyük bir məktəb olub. Və yön olub sonra Chillout. O Chilloutun fərqli məkanı başqadır, hə, Chillout. -da. Chillout, ə, Natavanto öngəsindədir. Mhm. Olub sonra onun yerində prayda açıldı karaoke, mm -hmm. indi də Ezamovlunun bərbərxanası. Mm Hıh. -hmm. 2 mərtəbəli klub idi və kim bilmirsə, bu Bakıda yeganə bir məkan idi. Hər mərtəbəsində fərqli bir musiqi üslubu səslənirdi. Yuxarıda R&B hip-hop musiqisi, əmənfi 1-ci mərtəbədə house elektronika musiqi. House demirdi biz onda o vaxtı biz электронik musiqisi. MSG-ləri də? Çilout. Sən olmuşam Çilout. Satıcılar xatırladı. Çiloutun Çiloutun dövrü 2003 vaqifdir orada. Hə, vaqifdir orada. 2003, 2003-də bağlanıbsa, Çilout artıq 2003-də var idi. 2003-dən 2000 beşilliyini qeyd eləmişdi. 6 illiyi yaddımda deyil. Deməli, maksimum 2008-ci ilə qədər kilout olub. Kilout sonra keçib növbəti böyük klub hansı olub kiloutdan sonra? Yəni Sescüvdən söhbət gediriz. Kiloutdan sonra, sonra Sescüv verən klub? Mhm. Mm Ə oh. 16-cı mərtəbədə olan Opera Sky nə zaman açıldı? O daha çox. Opera Sky 2000 Opera Sky Pasivko ilə eyni eyni vaxtda açılıb. Amma Eleven Pacific'dan öncə idi. Ya Eleven Pacific-dan öncə açılmışdı 2011-ci 2011 ildə. Bəlkə ki Chevalton-dan sonra Eleven gəldi. Ə, ya onların aralığında Xezvar idi. Xezvar idi. Onların aralarında Xezvar idi. Onların aralarında ıı Opera Lounge var idi. Prodoms. Amma ya o klub ki məqbul eləmək olmaz, amma ə, bir çox tədbirlər Opera Lounge-un brendin adı ilə tə təşkil olunmuşdu və məncə məsələn Bakıda ən möhtəşəm ə, indi Halloween, yəni belə deyə də, dəvlət yox, dəvlət yox, əyani milli bir bayrama çevirilib artıq. Amma o vaxtlar ə, Halloween bizim üçün maraqlı bir yenilik idi və o vaxtı Bu Topalasta olan tədbir. Bu Topalasta olan də, möhtəşəm də, də bir, çox əla opera adından, opera brendinə olan bir tədbir idi. Halloween. Ə, Mən deyərlər. Okay. Bu ə, Eleven Pasifik o məsələsinə. Mhm. Nə oldu? Birinci Pasifikə də çıxırdım. Sonra Eleven-də, yoxsa Eleven-də sonra Pasifikə? Nə gözəl. Də sizin DJ kimi nədir fəaliyyətə başlamısan. Mən. Hə, orada o, nədir, orada söz söhbətlər də var indi desəm, burada qərb, burada. Hə, mən gözləyirdim bu sualı. Ə <laughs> 11 2011-də açılmışdı və Hı -hı. ayda məsələdir ki, 1 il ərzində 11 ə 11, 11-in 11 məyəçi belədə bir bir klub idi ki, ə Nəhayət ki, 1-ci mərtəbədən və -1-ci mərtəbədən qalxmışdı yuxarı. Hı -hı. Yəni sözün ədədi, əksər məkanlar, klublar, barlar, onlar hamısı ya 1-ci mərtəbədə idilər, ya -1-ci mərtəbədə. Illov belə deyirdi, möcüzəli bir yenilik idi insanlar üçün ki, onlar hardasa yuxarıda, yuxarıdan aşağı, yəni Yuxan bu, bu mənadadır, əslində yuxarıdan aşağı şairə baxılar məkan həqiqətən çox gözəl bir məkanıdır və bir nəşəgənliyinə var idi. O məkanda ansılar ki, məsələn siz bir sofada əyləşərək qonşu sofada dünya ulduzu əyləşirdi. Məsələn Nikol Şerzenge əyləşəndə zaman o iki Nikol Şerzenge bu masada Mikhail Sakashvili əyləşib, onun qarşısında masada low back əyləşib, birinci sofada siz əyləşirsiniz. Ya yəni, həqiqətən insanlar üçün bütün həmmə çalışırdı ki, o məkana ə, düşsün və əylənsin orada. 1 ildən sonra opera açıldı və 2012-də passiv qaçılmışdı və Pasifiko 11 komandası üçün ə, ola bilər ki, ə, biz onu o vaxtı yəni deməsək də, amma indi onu dərk eliriyik ki, pas ekəyəcəkdi bizim üçün o vaxtı ə, böyük bir zərbə idi. Yəni klub zərbə də deyil də rəqabət Lə, hə... normal rəqabət. Normal canlı bir rəqabət idi əslində. Yəni əvvəllər biz yə, ki, yəni narahat olurduk ki, ikinci klub açıb nə ne, edəcək? Onlar da qəşəngdir, on, çox qəşəngdir. Millət hamı ora gedəcək. Amma sonra hansı mənətdə biz başa düşdük ki, OK, də orada da yəni bizim tanışlarımız da hamımız. Yox, səs, gəlin belə bir şeylə edək. Əslində belə eləy ki, insanlar özləri seçsinlər, ara gəldilər. Və biz face ko face kontrolu asanlaşdırmalı əvəzinə daha da sərtləşdirdik. Da sərtləşdirdik. Ha, yəni bu belə. Amma sən bir ara Pasifikada və Elavondu işləyirsən vaxtı bir ara onları keçirdim. Orda nə söz söhbət vardı orda? Bir danışmaq üçün söz. Orda söz söhbəti söhbət yox idi. 5 il, 5 il ilavında işləmişəm mən. Hı. <yük> ə 2016-da iyunda təxirən Beynim qalı işlədir. İyunda 2016-cı ilin iyununda ə 11 commandos ilə idildim. Ammayan yəni, dostluq münasibətlərim qalmışdı və ə, mən yəni yuronda işlədiyim zaman mənim yeganə bir sözüm o idi ki, mən ə, heç vaxt ilevanı enerjiyə və passivə dəyişdirmərəm. Mhm. Mm yəni çoxları bilir ki, mən o sözü demişəm və bir neçə dəfə təkrarlamışam. Mənim heç yəni fikrimdə də olmazdı ki, ə, mənə iş təklifi gələndə mənə birdən 5-6 dənə 5-6 dənə məkan versinlər. Bə onun arasında bir elektrohol kimi bir məkan olsun. Və elektrohol həqiqətən mən üçün ə, yeni bir təkan kimi həyatda verib ki, çünki o tam olaraq yəni bu klub art, klub ə, klub auditoriyasıdır. Bu artıq digər növ auditoriyadır. Qarışıq, yaşlar fərqli, böyüklük fərqli, xasiyyətlər fərqli, miqdar fərqli. Mən çox böyük maraqla, maraqla ə, qəbul etdim o təklifi, ona görə də razılaşdım. Ə, demək olar ki, və 5-6 məkan. 11-in biri də Pasifikanın alternativ məkan kimi sayılmaq olar. Ola bilər? Mhm. Yəni 11-də baş verənlər alternativ musiqiyə üstünlükdür, yoxsa daha çox pop musiqidir orada? Ola bilər? Beləmən Pasifika belədir. Ola bilər mainstream idi. Ama bir ara orada biraz Stüdyo 54 abu havası da var idi. Herkes gelirdi oraya. Biraz Cemil'in belki buradan Cemil'e de salam deyək. Ee, Cemil'in belki öz mesela şu karizması, idareçliği sözleri, şey. mesela böyle bir mesele var idi ki yani iconic club idi da yani sözsüz. Ee, Cemil... Yani yarada bilirdi de o Rusça kipişti. diyeydi. Yani Yine de diyelim ki sözsüz. Cemil'in karizması, Cemil'in yani personası olarak Eleven Eleven-ın yəni birbaşa bağlıdır. Yəni birbaşa Eleven deyəndə həm Cəmil yazsaq, Cəmil də deyəndə hansı Cəmil? Eleven Cəmil. Yəni o bu elə belə yəni adı üstündür. Yaramayıb və ə, o vaxtlar bir klub da var idi, Neon. <laughs> yəni Yalnızca o Neon yana... da bir şəxsin adı yəni, ilə bağlı idi də. Yəni Qadaqaylağı idi. Mən də onun çəkməsini istəmirəm. Okay. Hə. Lenerash O, ləmir. Ləmiraz digər bir şəxs. Yəni onlar sadəcə olaraq ə, həmin məkanın ə, belə deyə də o Məncə Cəmil El-Levənə brand branda çevirdi amma məsəl üçün e, Le Mirage-dakı baş verən Mariyanın xarizması və o ümumiyyətlə o mən Le Mirage-dan da bir üstün e, obraz idi də belə deyə. Evet. Sən sən Mariyanın yanına gəlirdin də, Mariyan evinə gəlirdim, belə qapını da hər dən açırdı belə baxırdı. <laughs> ha, <Ya>, elə oldu. Bu <laughs> ilamında da Cəmil Cəmil <laughs> yes, yes. vaxt var idi ki, Cəmil özü dururdu girişdə aşağı birinci mərtəbədə, liftin qabalığında ki, bəs sonrasında ramin buraxma. Yes dedim. Yes. <laughs> Hə, yə, ha, yəni məsəlçün, məsəlçün, mən deyirəm ki, həqiqətən bir ruh qatırdılar. Məsələn, o ruh qatmaq məsələsi. Məsələn, mən Lemurajı və ya xod Dragon da bir birara belə bir Dragon da heç kim, yəni mənim yanında qalmayıb, görə bilərsiniz. Yox, şey. heç kəs yaddıq amma o mis Dragon da DJ-lər fərqli musiqini mix etməyə bacarığı və hansısa bir öz dinlədiyim musiqini hər arada bir məsəl üçün çalırdı, Roskop falan yanında Tim Nəsə Drakon və Capitol əslində mənim ə, yaddaşımda başpəşədən sual nədir? Yəni impulslar verilirdi orada. Məsələn, 11-də Pasifikada məsələn Drakonda yox. O, yəni Drakonda mən onu hiss eləmirdim. Çünki Drakonla Capitol daha çox əslində Drakonla Capitol olan baxmayaraq ki, orada ə, məsələn ərəb, rus və türk mahnıları səslənirdi ə tematik bir axşamlar da olurdu. Orda texno və şrans üslubunda olan gecələr keçirilirdi. Yəni o vaxtın texno olsa, yəni 140 BPM, 150 BPM-a çatardı. Ya indi, indiki texno deyildi. Mən nə də nə dərəcədə bu o mədəniyyəti təbliğ üçün lazımdır. Mən hər yerdən baxıram belə Spartak DJ ottoda çıxış eləmişdi. Deməli, ki? Spartak bir dənə DJ var o. Okay texno musiqiyönlü xord, yəni ortda da çıxışı. Ya kommersiya o hə, bir kluba belə hə, hə, bir digəyə keçməyə. Aha, məsələ o. Mənə elə gəlir ki, yəni 10 illik ar-direktor təcrübəmin nəzərə alaraq, yəni mənim fikrim ondadır ki, ə, ya uyğun, uyğunlaşmır. Ya səbəbini, okay. hə, səbəbini başa salın, okay. nəyə görə ona elidir. Okay. Yəni mə, mənə elə gəlir ki, səbəbi nə ola bilər? Səbəbi ola bilər ki, ya məkanın yəsi, ya məkanın ə, ar direktərə fikirləşək ki, aha, auditoriya azalır bizdə. Gəl digər auditoriyadan, yəni başqa bir qruplardan bir insanları cəlb edək həmin bizim məkanımıza. Onlar kimi quladslar, hə, məsələn, bizdə Səhrəd anıxma kimi Alpuqaçov oxuyur. Hə, gəl Black Coffee-ni gətirək. Black Coffee-nin də publikası gəlib bizə düşdü. Amma onlar də keçə bilmirlər, kəsində. Black Coffee-nin publikası bir dəfə gəldi. Çünki Black Coffee gəldi. İkinci dəfə onlar gəlib qapını döyəndə eşidəcəklər ki, orada milyonallıq rock səslənir və onu üzünə döndərilib gələcəklər. Gəlmədən et formalaşdırılmaq məsələsi. Sadəcə olaraq kommersiya fikridir. Yəni onlar mədəniyyətdən mədəniyyəti təbirlə etmək üçün onu eləmədilər. Azərbaycanda ümumiyyətlə belə bir promotor olub hansısa bir nəyisə götürüb sıfırdan məsələn bələdiyyədə chill out olsun və yaxud xəzənəmə olsun. Hər yerdə hər musiqi səslənirdi, yox? Yoxsa necə promotor. Yəni məsələn bir klub bir musiqi janrını təbliğ etmirdi və yaxud hansısa bir dialoq. Xəs. Aha. Okei, orda fərqli musiqi idi, amma orda kommersiya musiqiləri var idi. Yox, xeyr. Xəs, Xəsdə ikinci mərtəbədə balaca bir ə, lounge kimi bir yer var idi, adı yazılmadan çıxıb. Or... Elvir Elvir işlədə bilər orada. Aha. Elvir Salam. Blue, nəsə, blueberry, blue. Blueberry ilə -nə bağlı aha, nəsə bu. Blueberry vaxtında onun okay. söhbətlərində. Hə. Orda arın bir musiqi səhnələr idi. Amma əsas zalda, e, yəni mənim yanında də yox, ki, mən ora gəlməyəm, yəni digərində sanki başqa bir musiqi eşidim. Yalnız elektron musiqi. Yəni mən getdiyim e, getdiyim xarici DJlərin çıxışlarında olan, yəni elektron DJlərin çıxışlarına gedəndə həmişə qəzəyə düşürdüm. Çünki qəzədə keşirdirlər olardı. Yəni digər məkan yox idi. Nə, OK, Expo Center vardı, bu tapalas vardı, amma orada olan tədbirlər, yəni başqa bir tədbirlər idi. Amma yəni klub özü keçirdiyi və Clubbers Community ilə ə birgə ə, elədiyi tədbirlər də yəni təkcə xəzdə idi elə bir movement, yəni hər belə bir dəst xətt var idi. Bu Azərbaycanda demək olar ki, hip-hopa maraq böyüdü. Məndə indi yox. Amma o, o zamanlar niyə belə sırf hip-hop klubu olmadı məsələn hansı bir kommersiya üstə və necədirsə məsələn elektron musiqi klubları var idi. Hip-hop klubu nəyə olmadı? Hətta Xizm də belə deyildi. Xiz də kommersiya klubdu. Yəni oturacaqlar, bir az Ibiza style belə hansı bir mədəniyyət daşıyıcısı yox idi. Mən mən belə fikirləşirəm. Sən Ə fikirlə? yaxşı sual verdin. Məni elə gəlir ki bu nədən irəli gəlir. Belə deyirəm, yəni Biz ə, evdə və məsələn maşında, yolda dinlədiyimiz musiqi, elektron musiqisidirsə, onu yaradıcısı kimdir? İlk öncə trek makerdir, yəni DJ-dir. Okay, qoydaq onu bir qıra. E, Hip-hop musiqisi və rep musiqisini dinləyəndə onu yaradıcısı kimdir? Rapper. Mm hə. -hmm. Əsas, yəni şəxs həmin trekdə, yəni musiqini yazan insan deyil, rapperdir əsas. Və baza onun əsas və onun üzərində yığılıb. E, Bakıya bir çox elektron musiqi musiqisini yaradan artistlər gəlib və onların ıı, qanaraları bu reperturların qanaralarından qat-qat aşağıdır. Hı -hı. Mənə elə gəlir ki, yəni komissiya cəhətindən rapperləri Bakıya gətdirmək çox çətin idi. Hı -hı. Kim olub? Yəni jarul olub, qapalı bir tədbir idi. 50 Cent olub, Akon olub ke Keller Road. Kulel şəhərdə. Və salam. Yəni Bakıda rep Oke, okay, demiks açılacaq. Və salam, yəni hip-hop və rep mahnıları Bakıda demək olar ki, heç kim gəlmir. Opera skayda nə yerdi məsələn? Opera skaylan demə ilə iki dəfə, 2-3 dəfə olmuşam həyatımda. Mm -hmm. Bir dəfə Murad Vaqifət ilə təbrik eləyəndə Oke. Okay ə bir dəfə açılışına getmişdim. Bir dəfə də Red Bull-un tədbiri idi, vəsalam. Yəni belə ayrı hansısa bir vikendlərdə mən orada olmamışam. Bir dəfə çıxış edəmişəm, yalan deyirəm. Bir dəfə çıxış edəmişəm. Məsələn, elə öz də axırı idi. Oprah-ska haqqında nə demək? Yox, son ümid idi. Mən fikirləşirdim ki, Oprah-ska da sənin vaqifən işbirliyün olub. Yox, yox, mən o vaxta ilə məndə olmuşam və rəqabət kimi artıq Yox, o da o da bir rəqabətə çevrilmişdi. Bəli, çünki onların təbliq etdiyi musiqi bizim musiqi ilə bir gəlirdi demək olar ki. Yəni pasifko ilə bir gəlmirdi. Çünki pasifko elektron musiqisi idi. Pasifko elektron musiqisi idi. 11 daha çox kommersiya və qarışıq multistail idi. Amma o pasifko da gəlmirdi bu elektron musiqi çox yəni bir arabr kamil işlədəndə bir az fərqli atmosfer idi. Sonra qraramən də işlədim. Hətta orada, sonra məndən sonra müəllim də biraz fərqli jarayənlər idi. Yəni çünki Pasifko, ha, Pasifko bir çox ə, belə də etaplardan keçib, ə, bir çox proseslər baş, verim, baş verib orada. Amma Pasifko tam açılan zaman, yəni bir ilk illərdə Pasifko, yəni mən bir ilk dəfə Pasifko gəlmişdəndə, yəni hislərimi çatdıra bilmərəm. Çünki mən həqiqətən özümün ki səladim ki mən xarici klub hansı bir klubdan çünki musiqi elə elə musiqi yəni xəzədə də o ki ha yəni elektron musiqisi eşitmişəm amma xüs özəgəmişdik ki okey burada digər musiqi yəni klub şəklində deyil də məkan böyük idi amma -hmm. passiv mən görəndə okey dizayn, interyer, musiqi, işıq yəni həqiqət o vaxtın irəlləşir. E, çox müasir bir komanda idi. E, çox müasir bir səsi idi və 200 euro. Souls of charm. İndi nə ilə məşğulsan? Ə, ə Sənədlərdə işsiz. Aha. Amma böyünüm var. Böyünüm var. Hə, bir işbirliyim var. İş görürəm digital marketing-in balı. Və azı vaxtımda da gedirəm. Vinil kolleksiyam var. Bəli. Neçədən ədəd? Əslində fond təqiq deyə bilmərəm, amma təqribən aşağı-yuxarı 2000. 2000. 2000. Bilər şey hər bütün 2000-in parçasını bilirsən, məsələn, o vinil falan yaddaşında qalır. Çünki bir, bir ara mən bir məqalə oxumuşdum, orada bir elektron musiqi artisti idi və 200 minindən çoxdur plastinkası və dinəyərlər hamısı da. Neçəli yığıb o 300 min plastinkası. Çünki elə insanlar var ki, 1000dən plastinka birdən alır <gülüyor> və <laughs> həftədə heç vaxt pul lazım olmur. Normal sənətçidən söhbət gedir. Ha, o şey, okay. onda o deməli hər bir plastinkanı tanıyır, bilir, yadındadır ki, hardan alıb o plastinkanı. Yəni bu artıq audiofil. Hə, belə biraz ə, belə də kitabxana formatında ha. bir insandır. <laughs> Nədir <Ayrı> bir səfiliydi. <laughs> ayrı bir sevgidir. Bu necə gəlir sevgi, necə baş verir, necə fikirləşirsən? Sağ olsun Vaqif. Digə şok. Okay. Eee sağ olsun valideynləri. Eee baza onu onlar yaradıblar mənə gələrkən. Çünki bizdə evdə vinil səsləndirən cihazlar var idi. 1000 neçədə də. Yəni bir dənə deyildi. Ən sevdiyim Vega 300 idi. Bozağında bir buvada cihaz idi. 2 dənə dinamiki var idi və ortada vinili sərtləndirmək üçün disk val. Və mən bir çox platenqaları cızmışam elə. Atam məni danlayıb neçə dəfə. Amma yəni o həm hissiyyətlərdən, yəni çox bir ləzzət alırdım. Ləzzət alırdım. Sonra vaxt keçin Aydan məsələdir, ki, orada hansı vinil ola bilərdi? Modotoken, Arabeska toto kutunu şərləndim. Ə vaxt keçdikcə 2000 2002-də və ya 2003-də bəlkə də onla test mən Bağiyevlə tanış oluram. Və cloud istəyirəm. Və cloud-da biz disk yazdırırdıq, kompüterimiz var idi. Ə xasse bir resursumuz var idi. İnternette o vaxtı e, biz alırdık e, Rusya'dan, Rusiyadan rublla. Kart vasitəni yadımda deyil, yəni necə eləyirdi onu, ödənişi necə eləyirdi, kart vardı, idi, yəni nəsə. E, musiqi alırdıq, yükləyirdik, yazdırırdıq kompakt diskə. Və böyük bir çimadanla gəlirdi her defa. Çimadanı açırdım, orada siyahı ilə mahnıların adları, müğənniləri, bpm Sonra bir dəfə biz hip-hop bir tədbirinə keşirdim və vaqif əh plastinkalara gətirdi. Bir yeşik bu boyda. Bir 100 dənə plastinka var idi onda. Başladı onları ordan çapdı. Çox... Yəni təsəvvür elə boz rəngdə, rəngsiz case. İçində ağ rəngdə disklər. Disklərin üstündə flamasterinlə, yəni markerinlə yazılan yəni ad, nömrə, məsələn 189 kağızın üstündə ağ rəngdə adi kağız adi qələmlə yazılan atlar şeydir müğənnilər. İndi bir də bagib bir yaşa gətirir. İçindən başla çıxartmağa. Sənət əsəri. Coverdə yəni üzə sənət əsərini çıxartdı belə üstündə amma yəni, yanında da öldü 50 sent idi ya hansı J Lloyd deyək də Rihanna idi yanında də ama çox köhnə plastikkaydı. Çıxartıb belə plastikkanı. Amma indiyə nə qədər buraxıla plastikka? Depo. <laughs> İpaşdı e yavaş-yavaş həm plastikalardan musiqi oyun. Nəsə belə qayışırdım ondan ki, mənə mənə öyrətsin onları, yəni plastikayla işləməyə. Sağ olsun Vaqif. Ə və Bir moment kə çatdı. Mənə gəlir ki, Vaqif yeni bir vinillər aldı və hansısa bir plastinkalardan, ə, plastinkaları satmaq istəyirdi, deyəsən. Və məndir ki, almaq istəmirəmsa plastinka. Dədəm sən plastinka alsan, neçə ki, bəs falan gəl. Dəqiqə gətirib görə baxım. Bir 10-15 də plastinka aldım ondan. Evdə nə yəni o vaxt düşün. Evdə nə səsləndirici var? Bu <laughs> vinil ə, də işdə yəni bizdə yox aşağıda var idi amma bir dənə idi ya yəni iki dənə idi, yəni adətən işləmirdi. A iynələri şəxsi iynələri idi. Məndə hələ iynə yox idi. İynələr təkcə e, vağifdə var idi. Sonra vaxt gəldi, e, Twist almışdı Əkbər. Mənim iynələrim yox idi. Yəlim. Sonra mən iynələri də aldım. Juno. Məşhur Juno saytından Londondan gətirdilər iynələri və eləcə ilk ilnələrim və ıı, plastinkalarım oldu. İşdə işə gətirdim, işlədirdi. Yəni çalardı. İşə gətirdim, orada qulaşırdım, çalışırdım onlarla, nəsə, Krecher deyim, Turtle isin yəni, məsəl üçün, adi elə mixin edeyim. Sonra da vaxt gəldim, mən başladım öz kolleksiyamı yığmağa. Artıq marağım mə özüm üçün başa düşdüm ki, hansı plastinkaları almaq istəyirəm. Bu çox vacib bir şeydir insan üçün. Çünki sən bilmədən nə istəyirsən almaq Sən başlayacaqsan ona bura pul xərcləməyə ki, sonra moment gəlib çatacaq ki, nə lazımdır mən o plastiği götürüm, satım. Gədə mən indi hal-hazırda mən o ıı, pillədəyəm ki, mən artıq dərk eləmişəm hansı plastinkanı istəyəm alım, hansı plastinkanı istəmirəm. Çünki məsələn, hansı bir məşhurun plastinkası çıxıbsa, o deməyə dəyir ki, mən onu mütləq almalıyəm. Mən o plastinkanı dinləyəcəm, baxacağam yani və onun içində hansı ıı, Məsələn, buqletlər varmı? Bəlkə orada təqdim var, at, atdı, imzalı nəsə təqdim, nəsə də maraqlı bir şey olsun. Və mən o bəlkə mən o plastinkanın potensialını hiss edəcəm. Çünki məndə elə bir plastinkalar var ki, mən onları 35 evroya almışam, amma indi onun qiyməti məsələn 800-900 evro qiyməti var. Çünki mən o həmin momentdə eləsi var ki, bilməmişəm qiyməti qalxacaq, amma qiymət söhbətindən getmə, yəni dəyərindən söhbət gedir inkələ plastikalar var ki, onlar çox nadirdilər. Nadir ola bilər ki, bir parça hardasa gəlmədə batıb. Qalanı satışa gəlib. Oke, ona görə sayı az olduğuna görə nadirdir. İlk buraxılış olub. Birinci edilis əlbəttə. Əlbəttə. Birinci edilisəmişdir çox bahalı. Və hə, mənim amma sırf vinyul üzərində saten yoxdur. Yoxsa var? Saten çıxışları mı? Mhm. Uh -huh. Var. Yəni, mən isim? həmişə ə, booking eləyəndə mən həmişə 3 növ ə, əslində mən bu <laughs> bu sistemi ayrıca bir masterclass kimi bəzi digərlərə də danışmaq istəyirəm sizin vasitənizlə sizin vasitənizlə açaqam bu sirri. Booking eləyəndə mən həmişə 3 növ ə, set təqdim edirəm, təklif edirəm məsələn. Chip set yal yəni, sifarişçi üçün ən uyğun olan, yəni ən ucuz, texniki tərəfdən olan bir ə, sifarişdir. Adi kontrol. Bizə buranın kontrolleri gəllə quraşdırıldı. İkinci variant CD set. Okei, artıq daha möhtə, yəni belə deyək, kontrollə baxanda daha möhtəşəm görsər. Və üçüncü əlbəttə ki, vinyl set. Sadəcə olaraq vinyl set bahalı texniki tərəfdən, yəni bahalı olduğuna görə, yəni çox salılır. Necədir? Vinyl set. Ə, harda da kirayə avadanlığı verən ola. Dəqiqləşdirərsən oyna. Yox, yəni DJ pançökünmü məsələn? Fərqlər çox böyükdür, yoxsa ə, bu da belə bir momentdir ki, mən məndən soruşanda ki, neçəyə gələrsən? Gəlirsən tədbirə? Heç heç baxım mən həmin suala cavab vermirəm. Nəyə görə? Çünki günün məndə çox çox fleksibldir. Həftənin günündən asılı olur vaxtından aslı olur. Yəni bayram günüdür, ya bazar gündür, səhərdirmi, gündüzdürmi, gecədirmi, məsafə Bakıdan nə qədər saatlıqdır. Çox fərqlə olur. Plan nədir növbətə illərə? Nədim? Ə Plan özümcə fikirləşmişəm. Ə bəzi ə təcrübəm məndə olan təcrübə ilə insanlarla bölüşmək. Bunu özümə borc kimi sayıram. Çünki elə bir şeylə, yəni elə bir situasiyalarla, elə bir situasiyalarla rastlaşıram ki, yəni mənimlə olan situasiya yox, digər digeylərlə olan bir situasiyalarla rastlaşıram ki, görürəm ki, onlar həqiqətən xırda bir nuanslara fikir vermirlər. Və mən o nüansları artıq keçdiyimə görə mən həmin bu təcrübə, təcrübə ilə görüşmək istəyirəm insanlarla və inşallah alınsa, kəlanenin əvvəlində bir workshop, 1 və 2 workshop vinil ilə də bağlı olacaq. İkinci də bu cavan DJ-lərə belə deyə psixoloqi və ə, ə, psixoloqı olan cəhətləri başa salmaq üçün bir workshop. Məsələn, nə, nə psixo vəsitələrlə olur. İçkili okay. qonaqla necə danışmaq lazımdır? Yəni necə? Alma insaytlar belə. Hə. Yəni okay. konkret, yəni DJ təcrübəsi. İçkili ilə necə danışmaq lazımdır? İçkili ilə içkili, var, içkili olmaq lazımdır. Oke. Okay. Yəni lap, iç, özün də içkili deyilsənsə, amma yəni, özünü həmin momentdə içkilinin yerinə qoymalısan ki, Başa düşürsən ki, o insan hansı ruhdadır indi. Yəni yalnız elə momentdə mə sən o insanı belə deyirsən, yəni nəinki razı sala bilərsən. Mən demirəm ki, yəni heç kim insan dediyini mütləq eləmənsə. Söhbət ondan gəlir ki, o insanı razı salasan ki, o o olduğu əhval-ruhiyədə necə gəlibsə sənin yanına, elə də əhval-ruhiyədə səndən keçsin. Bu belə qeyri-adi nə olub həyatında? DJ, məsələn, musiqi çalırsan və bu müddət kimsə nəsə gəlir və deyir və ən belə maraqlı təklif nə olub? Maraqlı təklif? Bəlkə də təklifdir. Uh, nəsə olub da, məsələn, fen çıxartıblar üstü mən musiqiyə görə. Və faktı dəledib stalet edib bizə. Yəni tapançı çıxardı bu var. Hə. Və deyib ki, falan musiqi nəfə edəcəksən. Yox. Yox, əslində 2 dəfə yaxınlaşıblar. 1-ci dəfə OK dedim, çünki Mən ə səsləndirdiyim setə uyğun idi. Hə. Det pulətə fərqlə də demək yox pul lazım deyil. Bu mahnı mənim xoşuma gəlir və bu mahnı setə uyğundur. Hı -hı. O problem, qoyaram. Yə. Ə mahnını səsləndirib 10 dəqiqə keçməmiş həmin şəxsə yenə yəni yaxınlaşdı və həmin eyni mahnını təqiq etdi. Dədim, yox ola. Nəsə, mübarizə və Nə qoydum baxına? Sağ ol, nə oldu? Musiqi getdi yoxsa Yo. gəlmədi? Gəlmədi. Okay, maraq də fallar. Ya, belə bir şeylərdir. Məsələn, necə görürsən, bu yeni nəsil DJ-lar, ümumiyyətlə maraq necənsə aşağı düşüb, yoxsa yuxarı qalxıb? Maraq nəyə? Sənin tərsadi cəhət qoysaq, qərar. Maraq yoxdur. Maraq yoxdur. Yox. Yəni musiqiyə maraq mən görmürəm. Çünki birkə elektron musiqini götürüb o tərəflərə, ona görə musiqi elektron musiqinə götürür trendi. Klubingu üzərinə götürüb də daha çox indi. Əslində 10-20 dənə ya adətən gecələr storiesləri də yoxlayıb baxıram. Ə, bütün belə deyək, bütün məkanlarda, bütün klublarda ə, çox oxşar, bir-birindən çox oxşar bir musiqilə səslənir. Ya yəni, aydın məsələdir ki, onlar qran klublardan stori çəkinirlər və mən şadam ki, onlar eləmlər. Və orada olan musiqini aydın məsələdir ki, biz eşidəndə başa düşürük ki, bu çox fərqlidir. Amma yenə yəni, maestrim o bir məkanlarda bir-birinə oxşar bir musiqi, bir-birinə oxşar treklər də hansı səslənir. Bu əvvəllər də elə idi, yox? Məsəl şübiz bilirdi. Hansı bir moment olur? Aşağı, yuxarı Həbərim ne tupaqın necə idi? Ota Kaliforniya lavığı 100% olacaq da bu gecəm eşədəcəksən. Və ya xodasan. Konkret hansısa bir məkanda, hə. Aha. Elə vaxt, heç vaxt elə bir ıı, moment olmayıb ki, sən gəlsən məsələn, Kiloutda tupaq eşittin, Tunelə də getdin, tupaq eşittin. Neonada getdim, işittim, da getdin, tupaq eşittin. Lamerajda da tupaq eşittin. Xezlədəm tupaq eşittim. Elə yəni vəziyyət yəni inanılmaz bir vəziyyətdir. Heç vaxt elə bir şey olmadı. Amma indi elə vəziyyət Yeganə yəni, bir məkan olucaq orada fərqli musiqidir. O da Portomaine idi. Yəni mən mainstream baxanda həqiqətən yəni digər klublardan məkanlardan fərqli musiqidir. Hamı qalanları necə görəsən? 5 ilə. Yəni hamıdadır. Yəni söhbət ondan gəlmir ki, klubların promotorları ya direktorları elə musiqidir. Digərlər mən də təqsir. Çünki mən də həmin məsələn Forlok Mall olsun ayrıca mən də elektron musiqisini sevirəm çox. Sadəcə olaraq çalışıram elektron musiqisi mu, elektron setimi, əə, e, hip-hop setimə qarışdırmayın. Hansısa bir məkanlar var ki, mən orada yerim hip-hop. Sə hə, məkana uyğun musiqi hazırlayırsam. Əə, e, bəli, mən məsələn for loop-da, e, çərlanda mən heç vaxt hip-hop səsləndirməmişəm oldu, heç vaxt. Yəni for loop üçün həmişə ayrıca bir set hazırlayıram elektron musiqisini. Okay. Və adətən adətən nə musiqidir? Chaosdur. klasik house, köhnə dance remix, dance mahnılarıdır. Ya yani dance, yəni məsələn, elə olur ki, mən yani keçən sonuncu e, gigdə Mamet'de Robert Miles yadıma düşdü. Çıldırım. Yəni çok yerine düşdü. Məsələn, Sonic yardıma düşürdü. Elə Mamet'lərdə hazırlayıram. Yardıma düşür demək hazırlamışam. Ya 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 düşdü ki Hə. Yəni sadəcə olaraq dans musiqi elektron musiqi Necə görürsən bir 5 ilə, 10 ilə Azərbaycan da yəni klub həyatı necə baş verir? Mən həmişə çalışıram, pozitiv görürəm. Yəni çalışıram niyə ki, çünki sarsısa məs nə baş verəcəksə gələcəkdə o yenilik olacaq bizim üçün. Yenilik, yəni biz geri qayıtmırıq heç vaxt. Yəni ola bilər ki, bəlkə bizim millətimizə xas olan bir xasiyyətdir. Ə mələgər ki Çox pozitiv, çünki indi trend həyat bağlaşdıqça, eee, clubbing Bakıda olan klubun daha bir tez bir tez kərlənən, eee, xaricdə olan tədbirlərə yaxınlaşır ki. Yəni sözüm nədədir? Xaricdə olan tədbirlər büdcə tərəfindən, yəni fikirlilik olsaq, bahalı bizim üçün. Yəni Bakıda olan bir kommersiya tədbirlərinə baxsaq, çox bahalı bir tədbirlərdir. Çünki orada məsələn bahalı bir digeylər gəldiyi tədbirlər. Azərbaycan da e, aydın bir məsələdir ki, yəni bütün dünyada dünyada kimi inflyasiya baş verir, amma bizdə olan imkanlar da indi hal-hazırda bizə imkan, yəni promotorlar da imkan verəcək. Ola bilər ki, 5 ildən sonra daha İxtisar baxımından daha güclü olur. Baxımından daha əlverişli olacaq xaricdən digə cağırsan və belə bir tədbirlər eləyəsən. Nəinki xırda-xırda, yəni no name digərlər gəlsərsə və çalışarsan orda nə tədbir. Gələcəyə belə görürsən, böyük bir ulduzlar, onlar iztam yaradır və daha çox insan ə, gəlir. Mən bildiyim qədər planlar da var artıq. Yə, mən çək çəkməyəcəm sadəcə və yəni məlumat kimdir? Mən sadəcə ola mən bilirəm ki, gələcəkdə çox tədbir olacaq Bakıda, Azərbaycanda. Nəyinki Bakıda, Azərbaycanda. Yəni və bunu mən daha düzgün daha düzgün sayıram, çünki yəni bütün tədbirlər Bakıda olmamalı. Gəncədə də əla yəni insanlar var ki, problem var Azərbaycanda, hətta Bakıda gənclərin əylənməsi və yaxud gecə həyatına qoşulması, ümumiyyətlə gecə həyatının klişası var Azərbaycan da. Nə fikirləşmirsən? Gecə həyatının klişası? Klişə. A, yəni pisdir. Pis gecə həyatı 12-də evdə ol, yəni gecə həyatında baş verəcək. Necə fikirləşirsən? Bu paradiqmanı necə dəyişdirmək olar? Heç. Yəni gecə həyatı pisdir sənin üçün. Yoq. Sənin uşaqlarının olanda məsəl üçün böyüdü 18 yaşda. Bəli. Necə necə, necə sanki otelə evdə getmə. Hə. Yox, mən deməyim. Mən elə fikirləşə bilərəm, amma yəni Mən tərəfdə də fikirləşəcəksən. Yəni həyatda keçmək üçün insan ki, söhbət ondan gedir ki, bu ə, indi yaranan bir və, ya indi yaranan fikir deyil. Bu fikir bizim atalarımızda da olub, babalarımızdadır. Mən inan, ya əminəm ki, məsələn də babalarımız ə, atalarımız gecələr kinara gedəndə Hı -hı. Ya, ya da ki, şənbə günü təyyarəyə oturub Moskvaya gedib belə şam yeməyi yeyib yemə, səhər də oyanıb Sədiyəmə, yəqin ki, babalarımız deyirlər, siz Bakıda gedin, Şamaxı yoluna məsələn. Gedin Gəncəyə, orada çörəyin, Moskvadan Nazarovuz var. Amma indi biraz biraz dəyişir, amma o tempar çox aşağıdır, yox. Çıx, məsələn, Gürcüstanın nəzərində saxla, bilmirəm, nə bilim, Almatanın nəzərində saxla. Bir dəfə Qazaxıstanda oldum. Biz orada nə Almatada, nə Qazaxıstanda yaşayır? yaşayırıq. Yəni onların ıı, millətin içində olan o fikirləri, yəni bizə biraz çətin olacaq uş düşməyə gəlir. Məsələn, niyə görə mən 100% var, əminəm ki, yəni bu ə, belə deyə, vayna pokaleniy. Mhm. Uh -huh. İstər istəməs, yəni biz də bizim zamanlarımızda da məsələn, mənim 20 yaşım olanda valideynlərim mənə deyirdilər ki, ha, gecə klubuna, yəni məni saxlamır bullar, amma narazılığını bildirirdilər ki, bu vaxtı gecə vaxtı xarə gəlsin, klub nədir, ay bala. Biz diskusiyanı amma baxmayaraq ki mənim valideynlərim Çingiz Mustafa ilə diskussiya qəsəbində tanış oldular. Əə mən dedilər ki, məsələn, gecə vaxtı 2 dən sonra gəşgəlimiz addı, nəsad, nərazılıq nə bildirdilər. Məndə əminəm ki, yəni digər valideynlər də elə baxılar. Və ə, heç bir PR kampaniya, heç bir əə məsələn, kütləvi informasiyaya ə vasitələrdə hansı bir bəlkə məqalə yazdırmaqla ki, burada heç bir pis şey yoxdur. Yəni sadəcə olaraq rəq, fikir deyişdir. Heç bir fikir dəyişməyəcək. Yəni sən necə fikirləşirsən? Gecə həyatı mədəniyyətin forması. Bəli. Bu gecə həyatının bir nümayəndəsiyəm, iştirakçısıyam. Mən yəni heç vaxt deyə bilmərəm ki, bu pisdir. Maraqodur. Məsələn, gündüz mə mədəniyyət sərgilənmir, onlar gecə mədəniyyət sərgilənmir. Gecə mədəniyyətsiz olur. Belə belə bir fikirlər var. Yəni o çoxdur. İndi, indi günün gününün də də çoxdur. Yəni gecə mədəniyyətin söndüyü bir vaxtdır. Yəni 12-dən sonra mədəniyyət işləmir. Bu da psixoloji bir problemdir deyə görə. Çünki məyə gəlir ki, insanlar elə fikirləşir, onlarda elə fikir yaranır, çünki onlar o həyatı görmürlər. Söhbət yəni atalar sözü var. Deyir, pişiyə ətə ət, toxunmayanda, əli değməyəndə. Yəni hey, ip, öz cavanlığıdır, keçib onun gördüyü də bu, indi belədir. Bu, yəni atalar sözündən gəlmir. Söhbət ondan gəlir ki, onlar sadəcə olaraq görmürlər onu, amma yəni bilməyəli istəmlər. Çünki o gecə həyatıdır. Yəni onlar gecələr mən uşaqlıqdan görmüşəm ki, gecələr yatmaq olmazdı. Mm -hmm. Və salam. Səndə balam gedib gecələr yatma olsun. Ola bilər ki, vaxt gələcək, yəni məsələn 15 ildən sonra digər eee də indiki uşaqlar, indi indiki uşaqlar yox əslində. Yəni indiki e, cavanlar hansı layihə klublara gedib gəlirlər. Onlar deyirlər ki, məsələn, kluba getmək istəsən sə, get. Okay, no problem. Kim bilər, amma bəlkə 15 ildən sonra elə bir şey olacaq ki, orada həmin bu indiki cavanları dayandıracaq öz övladlarını ora buraxmamaq. Söhbət klubdan getmir. Sadəcə onların gələcək həyatından. Mənimdə progress bir az azad olan yerdə baş verir də, yəni necə olsun? Progress necə baş versin? Qapalı məkan. Progress konflikt olan bir yerdə olur. Daha daha çox. Daha çox bədin. Yəni bu progressi istəmirik biz, yoxsa necə kim biz? Yəni kimsə məsələn deyir ki, on gəzmək, elə... kim istəyir progressi? Progressi həmin ə, gecə həyatında olan insanlar istəyir sadəcə olaraq. Başqa bir yerə istəmir və... progressi. O progress onlara lazım deyil, çünki onlar həmin gecə həyatı. Regressiv deyillər. Yo, regress regressdan da söhbət gəlmir. Sadəcə onlar bu həmin prosesin iştirakçısı deyillər. Nə lazımdır ola? Məsələn, hardasa söhbət səndə nə də səhv olmamasaansa deyə bilərsən ki, bu pisdir və yaxşıdır. Məsələn, hardasa olmamaqsa deyə bilərsən ki, bu ora pisdir, yaxşıdır. Yo, mən onu mən onu görməsəm, özüm məsələn mənim övladlarıma da baxıram ki, oğlum Hansı bir, ə, belə deyim, məsələn, egzotik hansısa bir meyvə gətirirəm. Derəm, "Gələn, dadına bax. Yeni bir meyvədir də. Yalnız Azərbaycan da bitmir bu, xaricdən gətiriblər, məsələn, guava." Uşağın, yəni ik sözü odur ki, "Yoq, xoşuma gəlmədirəm." Deyirəm, "Ay balasa, onu necə deyə bilərsən? Xoşuma gəlməsən, amma dadına baxmamısan." Yəni mən onu hansısa bir məkanı, yəni yeri görməmiş. Yəni deyə bilmərəm ki, o yer pisdir, ya, yaxşıdır. Yaxşı da deyə bilmərəm. Bizdən öncə nəsil deyirdi? onapist bizdən bizdən öncə nəsib deyirdi ki, pestdi məsəl üçün. Məndə də deyirdi ki, yəni klub, klub nədir? Yox, laq klub görməyibm. O da meyvə kimi də yox. O düz fikirdir əslində. Yəni ola bilər bu meyvə pr prospektivi uzandıqca gedir və bir biz hansı bir böyük hər hansı bir böyük dünya proqressindən geri qalırıq. Okay man ə çox fərman ki, elə bir momentdir. Sadəcə mən yəni yaxşı nəxtə nəzər saldım. Çünki yəni mən mə ilə gəlir ki, bizdən ə, yaşlı olan nəsil yəni gecə klublarında olmayıblarsa amma pisdir. Onlarda deyil, olan mən? bir bu pozisiya hardan yaranıb onda? yəni ye o şey bir az araşdırmaya keçid mələd. Yəni bu stigmatla bağlıdır. Yəni o bilmirəm pisdir. Bunu yoxlamışam. Yəni bəlkə bilmirsən, yaxşıdır. Ç çox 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 vaxt bilmədiyin şey necə başa salasan, məsələn, sən uşağa özün gilsən də o quva var. Sonra deyirsən ki, bəs quvadır, falandır. Bu məsəl necə desəm, yaxşıdır, pisdir. Yəni prosestdan kənar qalır. Və prosestdan kanar qalır bu növbəti nəsillə ötürür, nəsil növbətə sə ötürür və ümumiyyətlə progress baş verir. Harda məsələn, tutalım belə deyək, Yaponiya xaric digər ölkələrdə proses ə, nə bilim bu axanlarda danışırdıq, nə bilim prodüserin televiziyaya çıxması, məsələn, hansısa bir BBC 1 radioda söyüşlü kontentli hip-hop freestyle battle-ların keçirilməsi, Britaniya son ilin ən yaxşı albomu, Nation Great in Britum diən bir ifaçıya nominasiya verilməsi, çox təşəkkür edirəm də, yəni bu Qovabadan çox-çox yuxarıdakı olan səviyyələrdir və çox bir gələcək məsələdir əslində. Bu nəinki insanların daxilində olan nə no. yəni, cəmiyyətdə olan proseslərdir də. Yəni o cəmiyyət deyir. Cə çox... ailədən başlayır cəmiyyətə, oradan da bir hansı bir struktur şəklində də paylaşılır və ümumi bir nəzər saxlanılır. Sonra biz məsələn deyirik ki, bax bu burada bizdə bu yoxdur. O onu falan yerdən artıq. Bəlkə biz prosesi saxlayırıq, bəlkə bu proses. Demə nə gecə həyatında hamısı gedib falan, amma çeşid olmalıqdır. Məsələn mən bir gənc nəsil yetişir 18 yaşı var. Gedib cazda da qulaq asmalıdır. Caz barı da olmalıdır. Nə bir manndiground klubda olmalıdır. Haus yeridə olmalıdır hip hop klubunda. Məki də nəsə öz həyatını tapdı bəki ki, kimsə musiqiçi oldu, bəki ki, kimsə digər olmur. Amma burada daha çox özünü sıxıb, nə bilirəm. Mən rəsvər brass scriptik fikirləşirəm. 2000-ci 2003-cü ildə mən də DJ şimdə belə bir işlə yəni belə bir vəziyyətlə qarşılaşmışdım ki hətta bir hit çıxmışdı və o hit, hit hitin hitin reliz olduğu gündən 2 gün öncə mən o treki klubda səsləndirdim və heç kim rəqs eləmədi Mən şun, yəni bu çox tərcibəli oldu ki. Komanda, yəni bu Mega Star-ın yeni bir mahnısıdır. Bu mahnı partdadıcıdır. Yəni mən hiss edirəm ki, bu partdadıcı. Heç kim rəks eləmir. Və o moment, yəni başa düşdüm ki, insanlar qorxurlar. Yəni sənin sözünə sözübə, sözübə güvən. Yəni bilmədi, həmişəndə səsləri də qəbul etmək istəmirlər, qorxullar. Yəni eşiddikləri ona görə Bakıda çox ya yəni, əksər diskotekalarda insanlar gəlirlər öz, yəni daimi qulaştığı mahnıları ya yəni, xahiş etdilə digərlərdən. Çünki onlar o mahnıları qulaşanda artıq rah rahatlaşırlar. Özlərinin hansısa bir ə, belə deyim ki, konfort qutusu deyimdən nə isə baş salmısınız. Hansısa bir belə bir konfort bir qutudu. Onlar həmin qutudan çıxmaq istə bilər həmin an. Yəni digər mahnını qularsan da artıq narahatdılar. Ona görə yaxınlaşırlar deyəcək ki, ha, bir də nəxiş edirəm. Məsələn, həmin mahnını qoyanda zalım uşağ, sən həmin mahnını evdə də qularsan, maşında da qularsan, indi bura da gəlsəb qularsan, niyə? Ha, hə, yeni bir musiqi eşidəndə Rəqs edirlər deyənə görə, çünki insanlar bilmirlər özlərini necə aparsınlar, yəni hərəkətlərini bilmirlər. Yalnız, yəni ə, rahat və ə, çox sərbəst hə, həyat fikri ilə yaşayan bir insanla, bu məcəllə şəxslər də var. Mən rəqs eləməyə gəlmişəm də. Yəni mən özüm üçün burada hansı bir Yəni hansı bir səbəblə də gəlməmişəm. Mənim əsas məqsədim rəqs eləməkdir, eləməyə ələm getmək. Yəni mən kimdənəsa qaçmamışam bura. Yəni ra rahatlığındanmı, problemlərimdənmi? Bəlkə də kimsə problemlərini rəqsdə görür, amma məsələn, alkoqolda görür. Amma yəni o bu insan ora rəqs üçün gəlir də, dincəlmək üçün gəlir, dincələcək. O fikr yəni heç yəni fikirləşməyəcək ki, hansı musiqi səslənir, bit hardadır, DJ kimdir, yəni, nə məni lazımdır. Mən də yenə görəmişəm, rəqs edirəm. Yəni kimi içəm, məsəl on. Məni bejmədə də nə baş verir onu. Ona görə mənə elə gəlir ki, bu yəni insanlar yeni musiqi eşitəndə qorxurlar onu. Narahat hiss edirlər özləri. Amma yəni üzə vermirlər. Sadəcə olaraq OK, onun da mahnısıdır. Heç bilmirlər ki, bir aydan sonra o hit paradlarda 1-ci nömrə olacaq. Sad yol bilmir. Oldu, otraq bir nömrə. Aha, umbrella. Ha, okay. Gözdədim, sağ ol biraz. Çox sağ ol. Biz adətən sağollaşmırıq, amma belə bir biz adətən <laughs> səninə elə mülayim danışmırıq. Yes, yes. İlk dəfədir ki, biz yes. çox sağ ol vaxt edədən gəldik. Sağ ol, çox sağ ol. Güzelimdir.